Dünya Bankı Abşeron yarımadasında yerləşən 4 gölün, Xocasən, Lökbatan, Qırmızı və Qu gölünün təmizlənməsinə və bərpasına pul ayıracaq. 2017-ci ildə müzakirəyə çıxarılacaq layihənin dəyəri 100 milyon dollar təşkil edəcək. Onun 85 milyonu Beynəlxalq İnkişaf və Yenidən Qurma Bankının, 15 milyon dollar isə Azərbaycan hökumətinin hesabına ödəniləcək. Dünya Bankının hesabatına görə 23 min hektar sahəsi olan Böyük Bakının 10%-i, göllərin isə 7,2 hektarı çirklənib. Abşeron yarımadasında ekoloji problemlərin yaranmasında əsas səbəblərdən biri neft-qaz hasilatıdır. Belə ki, neft və lay suları torpağın üst qatını çirkləndirir, gölməçələr və süni göllər yaranır. Abşeron yarımadasının ümumi sahəsi 222 min hektardır, onun 33 min hektarı yararsız torpaqlardır. Neftlə çirklənmiş torpaqların sahəsi isə 10,6 min hektar təşkil edir. Digər ekoloji problem yarımadada kanalizasiya sistemlərinin lazımi vəziyyətdə olmaması ilə əlaqədardır. Ümumilikdə Bakı şəhəri ərazisində il ərzində təqribən 560 milyon kub metr həcmində tullantı sular formalaşır. Bu suların 164 milyon kub metr bioloji, 23 milyon kub metr mexaniki təmizləmədən keçdiyi halda, 373 milyon kub metr tullantı suları isə təmizləmədən dənizdə və daxili su hövzələrinə axıdılır. Tullantılarla yanaşı su hövzələrinə neft məhsulları, asılı maddələr, sulfat birləşmələri, xlorid duzları, səthi aktiv maddələr, fenol və müxtəlif ağır metallar atılır. Böyük Şor, Bülbülə, Xocəsən, Masazır və Kürdaxanı gölləri isə əsasən neft və neft məhsulları ilə çirklənib. Ekoloqlar hesab edirlər ki, göllərin təmizlənməsi ekoloji baxımdan əhəmiyyətli olduğu qədər turizm üçün də xeyirlidir. Çünki bu ölkəyə daha çox turist cəlb edə bilər. Turizminin inkişafı olduqca respublika həddən artıq çoxlu gəlir gətirəcək. Gəlir gətirdikcə pullarımız artacaq, bu və digər ərazilərdə təmizləyəcək, digər ərazilərdə turistlər üçün göstərici eləyəcək. Bu özü böyük bir əhəmiyyət kəsb edir. Artıq Azərbaycanda belə təcrübə mövcuddur. Ekoloji cəhətdən çirklənmiş Böyük Şor gölünün 300 hektar ərazisinin bərpası həyata keçirilib. Ötən il gölün bərpasının ilkin mərhələsi yekunlaşıb. Ərazinin cənub sahili boyunca kanalizasiya xətti çəkilib və çirklənmə mənbələrinin qarşısı alınıb. Böyük Şor bulvarı və park istifadəyə verilib. Gölün bərpasının ilkin mərhələsində 2,8 milyon kub metr həcmində çöküntü göl dibindən çıxarılaraq zərərləşdirilib. Gölün tam bərpa edilməsinin ikinci mərhələsi 2015-2020-ci illəri əhatə edəcək. Bununla da göl özünün tarixi təbii məcrasına qaytarılacaq, burada suyun səviyyəsi tənzimlənəcək, ekoloji sistem bərpa olunacaq. Bakı şəhəri və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramlarında Abşeron yarımadasının 9 gölünün Xocasən, Böyük Şor, Binəqədi qəsəbə idman kompleksinin qarşısındakı göl, Qırmızı, Puta, Qu, Zabrat, Bülbülə, Zığ gölləri ekoloji vəziyyətinin yaxşılaşdırılması ilə bağlı tapşırıqlar verilib. Əsas icraçı kimi İqtisadiyyat Nazirliyidir. Qeyd edək ki, Abşeron yarımadasında 200-dən çox göl var. Onların əksəriyyəti kiçik ölçülü olub, ilin isti dövründə quruyur. Göllər yarımadada iqlim şəraitinin və su balansının qərarlaşmasına və bütövlükdə ölkənin əhalisi sıx olan bu ərazisində ekoloji şəraitdə ciddi təsir göstərir. Vaxtilə Abşeron gölləri öz təbiətinə görə nadir göllər olub. Bu göllərin ehtiyatlarının uzun müddət əhalinin, xüsusilə onun əsas təminatlı hissəsinin bir sıra təsərrüfat və sosial-iqtisadi ehtiyaclarını ödəmək üçün istifadə olunub. Hələ qədim zamanlardan Abşeron göllərindən istehsal olunan xörək duzundan məişətdə, onun dib çöküntülərindən isə müxtəlif xəstəliklərin müalicəsində istifadə edilib. Hətta bəzi göllərdən balıq da tutulub.